Aziz izleyicilerim, bugün size Ramanuda 5 dot torpağın içinde yerleşen, yani özüne tikilmeye basak bu güzel gemi kimi evi size təqdim edirəm. Əzizlerim, ev çok güzel evdi. Yani kalın divar, keyfiyyətlə tikilmiş evi, evde söz yoxdur. Evin de torpağın da buxçası var. Evden əlavə qabağında obyekti de var, xodu o tarafa. Aziz izleyicilerim, bu evin yerisi benim əzizim canım ciğerimdir. Bir de mende bir pis xasiyyət var ki, əzizlerim evin darxandakı satmağa sata bilmirəm. Açığı bir yerimde baha verir. Ama ki bir aşağı denen koy alan da bir işte görecek de burada. Yani biraz tavarını bir de çoktan kim şey de biraz zengin uzadı gidir. Neyse əzizlerim, həyatın tam etkizadı. Yani bu işler kalıbdır. Ev çok keyfiyyətli evdir. Evin de, torpağın da qubçası. 4 tane otak gəmi kimi qiyməti 65 min manatdır. Hər kim alsa vallahi peşim olmaz. Allah xeyrini versin. Həmişə mənə alqış eləyəcək. Gecəsində bu mülkü səmmədi. Tövbe yerim gəldi, buna 135'e yazılmışdı mənə. Dedim, akşam getmez, ama bu qiymətə sən əlqılmaz. Sən Rusiyadan gəlmişsən, buraların qiymətini bilmirsən. Başına dedim, indi 65 min manata kim alsa Allah xeyrini versin. Yəni evdə bunlar Rusiya dedilər, yaşayış olmadı deyə. Evin işıqlarını açıblar, hələ qoşulmuyor. Patekan da mümkündür. Bak, eve bakın əzizlərim, ev Allah haqqı gəmi kimi evdir. Bak, prixojanın elminə baxın, maşallah, otakların böyüklüğünə. Bakın, zalın yetkilerine bakın. Hər bir qəşəng edir.